Mən bir neçə yay düşərgələrində iştirak eləmişəm. Xaricdən gələn gənclərimizlə ünsiyyətdə də olmuşam. Və deyim ki, ümumiyyətlə, başqa çıxış eləyənləri də müşahidə eləmişəm. Görürəm ki, bu, onlar üçün həddindən ziyadə lazımlı bir tədbirdir. Onlar buradan informasiya toplayıb, artıq getdikləri, yaşadıqları ölkədə Azərbaycan haqqında müəyyən bir fikir formalaşdırmağa imkanları olur. Onun üçün də bu düşərgəli hər hansı yaxşıdır. Düşünürəm ki, 5-ci düşərgə də əvvəlki düşərgələr qədər lazımlı, xeyirli və effektli olacaqdır. Əsas üstünlük ondan ibarət ki, xaricdə yaşayan gənclərimiz gəlib, bu yaxınlarda hörmətli prezidentimizin başçılığı ilə azad olmuş və abad olmuş Qarabağ regionlarını görəcəklər. Onlardan da düzü sənədiyim o birisi regionların paxıllığı olmasın, Laçın ən gözəli, ən yaraşıqlısıdır. Mən dünyanın bir çox ölkələrində olmuşam. Laçının təbiəti azar ölkələrdə vardı. Son zamanlarda mən televizyonda baxıram, müşahidə edirəm ki, orada abadlıq işi çox yüksək səviyyədə keçir və hətta orada bir neçə tədbiri görmüşəm. Və mənə belə gəlir ki, gənclər üçün Laçının əhəmiyyəti təbiətlə yanaşı ən vacibi odur ki, bu yadlardan azad olmuş və abadlaşmış bir regionumuzdur. Düşünürəm və hətta ümidliyəm ki, 5-ci düşərgənin iştirakçıları üçün Laçın günləri həyatlarında ən yadda qalan və ən önəmli günlərdən olacaqdır.